Növbəti sujetimizin qəhrəmanları əsgərlərdir. Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 100 illiyi münasibəti ilə təmas xəttində yerləşən en sayılı hərbi hissədə xidmət keçən gənc əsgərlərimiz xoş sürprizlə qarşılaşıblar. Vətənin keşiyində duranlar Azərpoş Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən sözləriniz ağ kağız üzərində əbədi həyat qazansın şüarı ilə təşkil olunan aksiya çərçivəsində məktub və sovqatlar alıblar. Salam əsgər, bu məktub sizə çatacaq. Onların hər biri üçün bir məktub, bir qələbəyə inam yaratmağa bərabərdir. Əsgər məktubu bu dəfə ailəsindən deyil, tanımadığı birindən alır. Onunla yanaşı digər yoldaşlarına da məktub gəlib. Yazılan xoş hisslərlə dolu sözlər hər birinin üzündə həm təbəssümə, həm də sevinç göz yaşlarına səbəb oldu. Qürurlu idi Azərbaycan əsgəri. Dövlətimiz, doğmaları ilə yanaşı mənsub olduğu xalqın da onları düşündüyünün qürurunu yaşayırdı hər biri. Çox sevindik ki, bizə bu məktubları yazıblar, çox gözəl sözlər yazıblar. Həqiqətən də ki, əsgər olaraq çox qürur hissediyoruz bu sözlər yazdıqlarına görə. Çox sevindik ki, bizi yada salıb bunları yazıblar. Azərbaycan əsgərinə məktub yazmaq imkanı vətəndaşlara ordumuzun 100 illik yubileyi münasibəti ilə yaradılıb. Məqsəd Sirabi vətəndaşların silahlı qüvvələrə, öz əsgərinə sevgisini, ehtiramını bildirməsini təmin etməkdir. Azərbaycan ordusunun yaranmasının 100 illiyinə həsr olunmuş bu aksiyada Azərbaycan yeganə milli operatoru, poçt operatoru olan Azərpoçt qarşısına məqsəd qoymuşdu ki, pulsuz xidmət göstərsin və Azərbaycan vətəndaşının öz ordusuna olan ehtiramını, inamını, sevgisini məktubu və bağlamaları vasitəsilə çatdırılmasını təmin etsin. Beləliklə, sözləriniz ağ kağız üzərində əbədi həyat qazansın şüarı ilə təşkil olunan əsgərə məktub layihəsi uğurla tamamlandı. Cəmi 18 saat ərzində Azərbaycan vətəndaşı öz əsgərinə 200-ə yaxın məktub və bağlama göndərdi. Bütün bunlar Müdafiə Nazirliyinin cəhbə bölgəsində yerləşən hərbi hissəsinə çatdırıldı. Çox gözəl, çox sevindik, təşəkkür edirik. Dövlətimiz sağ olsun, bizim cənab Ali Başkomanda, cənab Prezident İlham Əliyev. Salam əziz əsgərim, mən bu məktubu kim oxuyur bilmirəm, amma əminəm ki, Azərbaycanımızın ən igid, ən cəsur, ən vətənpərvər, ən güclü, ən yaraşıqlı mərd oğlunun əlindədir. İnşallah hər şey yaxşıdır. Sağ salamat evinizə qayıdın. Bayramınız mübarək. Əziz əsgər qardaşlarımız, bilin ki, millətimiz, qüdrətli dövlətimiz sizin arxanızdadır. Vətəndən və özünüzdən müğayət olun. Günel Feyzullayeva, Kazım Quliyev, Elçin Tağıyev, Tural Orucov xəbərlər.